Prodüser Pərana Səmədova şou-biznesdən uzaqlaşıb. Axşamaza açıqlama verən prodüser bildirib ki, özünə başqa biznes qurub. Şou-biznesdən normal pul qazana bilən müğənni qalmayıb. Yeni başlayanların isə pulu yoxdur. Bundan sonra kiminləsə havaya işləyəcək deyiləm. İllərdə çalışan sənətçi normal pul qazana bilmir, o ki qaldı yeni başlayan. Təkliflər alıram, amma maddi dəstəyi mənim tapmağımı istəyirlər. Bir vaxtlar pul yatırıb tanıdığım müğənnilər sonradan üzmə ağ oldular. Daha belə səhv etmərəm. İndi avtomobillərin kirayəsi ilə məşğul olan şirkətdə çalışıram. Biznesin öz sahibi var, idarəçiliyi mənə həvalə edilib. Təranə onun şou-biznesdən getməyinə bir çoxlarının sevindiyini söyləyib. Bu alimdə çalışdığım müddətdə o qədər insan üzümə gülüb arxada ayağımın altını qazırdı ki, mənim yox olmağımı arzulayanlar az deyildi. İndi güclü rəqibin yollarından çəkilməsinə çoxları sevinir. Amma indi də başqa yerdən pul qazanmağımı gözləri götürmür.